13-cü sual. İbn-i Teymiyyə deyir ki, hardan məlumdur ki, Yezid bu işdən sonra tövbə eləməyib? Yaxud hardan məlumdur ki, Yezid etdiyi pislik və zülümləri əvəz edəcək və aradan aparacaq yaxşı işlər görməyib? Deməli, ona nəsə pis söz demək, lənət göndərmək olmaz. Bu haqda da biraz danışın. Bismillahirrahmanirrahim, bihi nəstəin, Allahümə salli alə Muhammed və alə Muhammed. Bəli, əziz izləyicilər, İbn-i Teymiyyə bu şübhəni irəli sürüb və Vahabilər də İbn-i Teymiyyədən sonra gələnlər, Məhəmməd İbn-i Əbdülvahaba tabi olanlar, İbn-i Teymiyyənin yolu ilə gedənlər də, onun düşüncəsi ilə hərəkət edənlər də bu cür şübhələri gətirirlər, bu cür sözləri deyirlər. Nə üçün? Hər nə olur olsun, Yezidə bəraət qazandırmaq lazımdır. O qədər çalışdılar ki, Yezidə bəraət qazandırsınlar, bacarmadılar. Sonda gəlib bu qənaətə gəldilər ki, Yezid barəsində susaq heç nə deməyək. Nə lənət göndərək, nə Yezidi sevək. Heç bir söz deməyək. Və dedilər ki, bu da elə sələfin yoludur. Amma əslində, yanlış bir yoldur bu. Sələfə nisbət verirlər, amma həqiqət deyil. Amma ilk öncə gələk bu deyilən şübhəni ilə İbn-i Teymiyyənin öz kitabından oxuyaq. İbn-i Teymiyyə bunu necə deyir və həqiqətən deyir, yoxsa yox və cavabı nədir? Deməli, İbn-i Teymiyyə Minhacus Sünnətin Nəbaviyyə kitabında 2-ci cilddə səhifə 252-də. Gəlib orada deyir ki, Yezidə lənət oxumaq üçün bizim əlimizdə 2 dənə əsas olmalıdır. Birinci əsas budur ki, Yezid subut olunmalıdır ki, Yezid bu gördüyü bu işlərdən sonra ki, 3 dənə iş gördü, 3 il təqribən hakimiyyətdə oldu və bu 3 il müddətində 3 dənə böyük cinayət törətdi. Birinci İmam Hüseyn əleyhissalamı şəhididir, ikinci il Mədinəyə hücumudur və tabiinləri, sahabələri qətləam eləməsidir, 3 gün qadınlara təcavüz edilməsidir və 3-cü ildə Məkkəyə hücum edib Kəbəni yandırmasıdır. Baxın, bu 3 il müddətində bu işləri görüb. İndi Yezid bu işləri görəndən sonra danlandı, bəziləri lənət oxudular, dedilər bu şəxs, hətta dedilər kafirdir. İbn-i Teymiyyə bu cür şəxsi müdafiə etməyə çalışır. Hər nə qədər çalışır, görür, alınmır, deyir ki, gəlin belə edəm. Birinci, hardan məlum ki, Yezid bu işləri görəndən sonra tövbə etməyib. Çünki hər hansı bir insan pis işi görürsə, əgər tövbə edirsə və ya yaxşı iş görürsə, və ya başına müsibət gəlirsə, onun o pis işi aradan gedir. Mahiyyətun, yəni məhv olur. Hardan məlumdur ki, Yezid bu işləri görəndən sonra belə olmadı. Yəni, tövbə etməyib, yəni yaxşı işləri olmayıb, yəni müsibətlər üz verməyib ki, ona bunun pis işlərini aradan aparsın. Deməli, biz lənət oxuya bilmərik şəxs olaraq. Və ikincidir ki, biz ümumiyyətlə şəxsə lənət oxumaq olmaz. Bəli, subut ola ki, bu insan həqiqətən xüsusi yerlərdə. Görürsünüz, əziz izləyicilər, çox rahat bu məsələnin üzərindən keçir və deyir ki, birinci məsələ çox önəmlidir. İkincisi yox, birinci daha önəmlidir ki, hardan məlumdur ki, Yezid tövbə etməyib. Oxuyaq ərəbcəsin, çünki biz nə qədər burada deyirik, bəzən oxuyuruq da mətnləri, amma deyirlər ki, belə şey yoxdur. Yəni, İbn-i Teymiyyə bu sözü deməyib. Deyir ki, fəmin əynə ya'ləmul insanu ənnə yəzidə əv qayrəhu minəl-zaləməti ləm yətub min həzihi. Hardan məlumdur ki, insan hardan bilir ki, Yezid və digər zalimlar bu işindən sonra tövbə etməyib. Və iddiası da budur ki, əvvəl Yezid barəsində Yezid fasiq olmayıb. Fasiq olsaydı, zalim olsaydı, bəli, ona lənət göndərmək olardı. Amma olmayıb. Yəni, bu subut olunsun. Hətta olsa da tövbə edib. Əslində, bunu demək istəyir.
Bir müəyyən zamanda insan fasiq olur, zalim olur, amma tövbə edir. Daha sonradır ki, اَوْلَمْ تَكُنْ لَهُ حَسَنَاتٌ مَاحِيَتٌ كِ تَمْحُ ظُلْمَتًا Deyir, haradan məlumdur ki, onun yaxşı işləri olmayıb, etdiyi zülmləri aradan aparan yaxşı işləri olmayıb. Bu haradan məlumdur. وَلَمْ يُبْتَلْ بِمَسَائِلَ كِ تُكْفَرُ عَنْ Yəni, onun yaxşı, pis müsibətləri, ona müsibətlər üz verməyib. Haradan məlumdur ki, onun günahlarının kəffarəsi olan müsibətlər ona üz verməyib. Deməli, haradan məlumdur ki, Allah da bu işlərinə görə onu bağışlamayıb, bu məsələləri görə. Və ənna Allaha la yəğfər ləhu dalik, onu bağışlamayıb. Deməli, bununla yanaşı, Allah çünki deyib ki, şirki bağışlamayacaq. Amma bundan aşağıları bağışlayır. Yox, xulası bizi haradan bilir ki, Yezid müsəlman kimi, mümin kimi, tövbəkar bir şəxs kimi dünyadan köçməyib. Bunu sübut eləməlisiniz siz. Əslində, İbn-i Teymiyyə birinci demək lazımdır ki, İbn-i Teymiyyə, sən gəlib sübut eləməlisən ki, Yezid tövbə ilə dünyadan köçüb. Niyə? Çünki biz Yezidin 3 il hakimiyyətinə baxırıq, görürük ki, bu şəxs ən böyük zülmləri elədi. İmam Hüseyin ə.səlamı şəhid elədi, baxmayaraq ki, müasir vahabilər, Azərbaycanda olan vahabilər bu məsələnin üzündən rahat keçirlər, deyilər, o, önəmli deyil. Önəmli Mədinəyə hücumudur. Sahabələri, tabiinləri qırmasıdır. Amma digərləri önəmli. İmam Hüseyin önəmli deyil. Yəni, İmam Hüseyin sahabə deyil. İmam Hüseyinin orada İmam Hüseyinə qarşı edilən cinayətlər önəmli deyil. Əsas Mədinəyə hücumudur ki, 3 gün şeylərdə. Eyb yoxdur, biz qəbul edirik. Mədinəyə hücumu. Ya Kəbəyə hücumudur. Məkkəyə hücum elədi, Kəbəni yandırdı. Bu məsələni görən bir şəxs, bu işləri görən bir şəxs gərək siz gəlib sübut eləyəsiniz ki, tövbə edib. Amma sizin buna dəliniz yoxdur, İbn-i Teymiyyə. Tövbə etməyinə dəliniz yoxdur. Gərək gəlib deyəcəksiniz, məsələn, bu şəxs hansı ömrünün, hakimiyyətdə olduğu ömrünün hansı hissələrində tövbə elədi? Qəbul edirsən ki, fasiq olub. Ki, əlbəttə, İbn-i Teymiyyə qəbul etmir, amma əhlüsündən şəriətə zalim olmasın ki, qəbul edir. Etdiyi bu zülmləri ki, qəbul edir. Bunların hamısını sən qəbul edirsən. Sən gəlib deməlisən ki, tövbə edib. Məsələn, filan vaxt tövbə etdi. Amma bizim xəbərimiz yoxdur, bəlkə gizliyində tövbə edib. Axı, hardan deyirsən, bunun əməllərinə biz baxırıq. Bu bir. İkinci. Biz görürük ki, əsas məsələ budur. Yezid həyatında günaha israr edən şəxs idi. Hətta Alusi o barədə, onun barəsində deyir ki, əgər Yezidi fasiq olmasında kimsə şəkk eləsə, bu insan həqiqətən qəribə insandır. Alusi bunu gətirir. Hətta qeyd edir ki, Yezidin tövbə etməsi və hətta tövbə etməsi ehtimalı zəifdir. Çünki Yezid şərab içən olub, Yezid qumarbaz olub, Yezid hər nə deyirsən yerinə yetirib. Və bəzi tarixçilər də yazırlar, öz kitablarında gətirirlər ki, Yezid, İbn Həyyan bunu gətirir və Zəhəbi bunu gətirir ki, Yezid nə cür ölüb? Bunu gətirirlər. Deyirlər ki, Yezid şərab içmişdi, şərab içəndən sonra rəqs edirdi evdə və durdu ayağa başladı. Şərab içəndən sonra bilirsiniz də, əzizlər, çox görübsünüz şərab içənləri. Ki, ağıllarını bir növ itirirlər, bilmirlər, nə edirlər. Durdu ayağa başladı rəqs etməyə. Çünki var da, əhl-i sünnə mənbələrində biz suallara cavab verəndə qeyd etmişik bunu ki, qızlarla, xanımlarla, qadınlarla rəqs edirdi, şərab içirdi. Bu, əhl-i sünnə mənbələrində, mötəbər mənbələrdə gəlib. Bu barədə geniş danışmışıq. Günlərin birində Yezid gecə vaxtı yenə də əylənən zaman şərab içir, durur, rəqs edir və rəqs əsnasında şərab içənlər bilirsiniz də özlərini kontrol edə bilmirlər. Gah sola gedirlər, gah sağa gedirlər. Yəni, xülasə, aşırlar. Özünüz də çox görübsünüz. Bəzən bir var, məsələn, kontrolunu itirir, bəziləri isə yox, həqiqətən yerə çırpılır, yerə dəyir.
və çox görmüşük, olub, müşahidə eləmişik, yerə dəyir, məsələn, travma alır, dünyasını dəyişir bəzən. Ya zədə alır, böyük zədələr alır, başı yerə dəyir, başı divara dəyir, başı daşa dəyir. Yezid də şarab içib, bunu kim gətirib? İbn Həyyan gətirib, Zəhəbə gətirib və şarab içdiyinə görə məst olur, rəqs etməyə başlayır və yerə yıxılır, başı parçalanır və bu cür dünyasını dəyişir. Əgər bir nəfər şəxs şərab içdiyi halda dünyasını dəyişərsə, bu nə vaxt tövbə etdi, Cənab İbn Teymiyyə? Nə vaxt tövbə etdi? Bunu Zəhəbi Tarixül İslam kitabında gətirib, 2-ci cil səhifə 585. Baxın, əziz izləyicilər, məsələ budur. Məsələ yenə də qayıdır İbn Teymiyyənin Yezidi müdafiə etməsində. Hər nə olur olsun, Yezidi müdafiə etmək lazımdır. Hər nə olur olsun, Yezid gərək qoruna saxlanıla. Əgər Yezid, sadəcə bu sözümün üzərində çox düşünün, əgər Yezid bu işi, əmin olun ki, digər bir sahabəyə qarşı edəydi, ya vəhabilərin sevdiyi, çox hörmət etdiyi bir şəxsə qarşı bunu edəydi, əmin olun ki, gecə-gündüz Yezidə lənət göndərərdilər. Amma İmam Hüseynə görə əhl-i beytə edib, eybi yoxdur. Azərbaycanda qamət kimilər, çox təəssüf olsun ki, heç verilişimizdə o şəxslərin adlarını da seçmək istəmirik. Amma bəzən məcburuq. İmam Hüseyin əleyhissalamın hadisəsin rahat bir şəkildə nəql edəsən, üzərindən keçəsən, deyəsən, bəli, biz Yezidi sevmirik, Kərbəlada etdiyi cinayətə görə yox. Nəyə görə Yezidi sevmirik? Mədinədə gördüyü işə görə. Yəni, Kərbəla hadisəsini bu qədər kiçik göstərəsən, həqiqətən, əhlüsündən məşhur alimləri Kərbəla hadisəsindən o qədər təsirlənib, bunun barəsində xüsusi kitabları yazılıb, məqtəlləri var. Nə qədər kitablar bir gün vaxt olsa deyərik, məqtəllər yazıblar əhlüsünnə alimləri. Amma Vəhabi yox. Vəhabi hara? Əhl-i beyti sevgisi hara. Amma iddia edirlər gecə gündüz biz əhl-i beyti sevirik. Və çox təəssüf olsun, əhl-i beyti tanıtdıranda da, məsələn, demirlər Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin qızı Həzrəti Fatimə-i Zəhra. Bunu demirlər. Nə deyirlər? Deyirlər Ömərin, Cənab Ömərin qaynənəsi. Kimdən tanıtdırırlar? Ömərdən. İmam Əli aleyhissalamı demirlər Həzrəti Peyğəmbərin yeznəsi. Deyirlər Ömərin qaynatası. Ki, onlar çox deyirlər axı. Ömər İmam Əli əleyhissalamın qızı ilə evləndi. Baxın, əziz izləyicilər, budur. Bunlar Əlbeyd əleyhissalamı kiçiltmək üçün hər nə iş deyəsən görürlər. Hər nə işi. Amma əmin olun ki, digər sahabə barəsində, xüsusilə hörmət etdikləri sahabə barəsində, əgər bu işi görsəydi Yezid, onlar çox pis reaksiya verərdilər. Belə, əziz izləyicilər, elə düşünürəm, bu qədər bəs eləyər. Və inşallah bizim bu danışdığımız qanı edici olar və təbii ki, özünüz də gördünüz, bir daha bunu təkrarlayırıq. Biz əhl-i sünnə mənbələrindən gətirdik və ən azı dəlil ortaya qoymalıdır. Yezidin bu əməlləri göz qabağındadır. Gəlib subut edin ki, Yezid tövbə edib. Bu qədər. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.